Salam əziz şagirdlər və izləyicilər. Hal-hazırda ekranda gördüyünüz mövzuna təkrar etməyə davam edirik. Artıq 4-cü videomdur. İlk 3 video YouTube kanalımda var. İzləyə bilərsiniz. Bu videonu da izləyərək test toplusu üzərindən bu mövzunu mükəmməl şəkildə təkrarlamış olarsınız. Olduqca faydası olacağına inanıram. Maraqlı suallar seçmişik. Keçən suallarımıza. Onu da xatırladım ki, uşaqlar, sualların PDF formasını Telegram kanalımdan əldə edə bilərsiniz. Telegram kanalımın linkini açıqlama bölməsində yerləşdirəcəm. Belə də şagirdlərə dəstək Cavid Muradov adlı Telegram kanalıdır. Oradan daxil olaraq sualların PDF formalarını əldə edə bilərsiniz. Eləcə də buraxılışda düşən blokda, sınaqda sınaqları, özlərini, hər birinin PDF formasını oradan əldə edə bilərsiniz. Paylaşıram. Keçən suallarımıza əziz şagirdlər. Belə birinci sualımız belə bir sualdır. ABC üç bucağında bir dənə üç bucaq çəkməliyik. Adlandırmalıyıq. A bucağı 40 dərəcədir. AC tərəfi 4 kökdə 3-dür. Sonra deyir ki, C bucağı 80-dir. Yaxşı. Olarsa xaricə çəkilən AC tərəfi 4 kökdə 3-dür. Hə. Xaricə çəkilən çevrənin radiusunu soruşur. Radius getdi suala. 4, 40, 80, 120. O zaman bu 60'dır. Biz bilirik ki, 3 bucaqda hər hansısa bir bucaq 60, qarşısı 4 kökdə 3-dürsə, tutaq ki, verilirsə, onda A böz sinus alfa bərabər 2 yeri düsturuna görə, sinuslar teoreminə görə, 4 kökdə 3-ün sinus 60-a 2 yerə bərabər. Düzdür. İndi biz bilirik ki, sinus 60 dərəcədə kökdə 3 bölünsün 2-dir. 2 R'dir. Biz burada kökdə 3-ləri ixtisara apara bilərik. Tərsinə çevirəndə 8 bərabər 2 R'dən R'i taparam 4. Aydındır. Belə. Növbəti sualımıza keçək. Daxili bucaqların dərəcə ölçüsü 1-2-3 nisbətdədir. Yəni 1K, 2K, 3K. 3 bucağın daxili bucaqların cəmi 180 dərəcə olduğundan toplayarkən deməli 6K 180-dən K-nın 30 olduğunu görərik. Deməli, 30, 60, bu da 90 dərəcə olar uyğun olaraq. Aydındır mı? İndi nə deyir? Düz bucaqlı 3 bucaq imişsə, fərz eləyək, bura 30, bura 60-dır. Deyir ki, 3 bucağın kiçik tərəfi 5-dir. Kiçik tərəf 30-ın qarşısında qalardı. Onda hipotenuz 10-dur, bura 5 kökdə 3-dür. Sual. Xaricə çəkilən çevrənin radiusunda. Xaricə çəkilən çevrənin radiusu hipotenuzun yarısıdır. Və yaxud da xaricə çəkilən çevrənin radiusu 30 dərəcənin qarşısında duran tərəf olur hər zaman. Bu, sadəcə düz bucaqlı, üst bucaqlı yox, istənilən bir üst bucaqda 30 dərəcənin qarşısı hər nədirsə, o xaricə çəkilən çevrənin nə idi? Radiusudur. Növbəti suala keçək. Düz bucaqlı, üst bucağın daxilinə və xaricinə çəkilmiş çevrələrin radiusları. Düz bucaqlı, üst bucaq götürək. A, B, C olsun. İndi daxilə çəkilən çevrənin radiusu A plus B minus C bölünsün 2-dir. O 2-dir. Buradan A plus B çıxıcı 4 olar. Xaricə çəkilən çevrənin radiusu isə hipotenuzun yarısıdır. Yəni C-nin yarısı. İndi 6,5 veribsə radiusu, oradan C-ni 13 taparıq. Yəni biz burada C-nin yerinə 13 yazsaq, A plus B çıx 13 bərabər 4-dən A plus B-ni 17 taparıq. Aha, bizdən kiçik kateti soruşur. A plus B 17-dir. Və biz bilirik ki, A kvadrat, B kvadrat da Pifagora görə C kvadratını verir. Düzdür. C də 13-dir deyə 13-ün kvadratı. İndi şifahi düşünək. O hansı ədədlərdir ki, toplayanda 17, kvadratlarda 13 olur. Belə düşünərkən, uşaqlar, diqqətlə fikir versəz, bura 13-dirsə, bura 5, 12 gəlirdi. Düzdür. Düz bucaqlı, üç bucaqda. Yəni, bunu qoyuram kənara. Hipotenuz 13-dirsə, o birisi 5-12 olaraq ilk olaraq düşünürük. Düzdür. Sonra başqa versiyalar da var, təbii ki. Məsələn, buranı 1 götürsəm, o fərqli çıxacaq. Amma necə ki, 3, 4, 5 gəlirdi, 6, 8, 10 gəlirdi bu şəkildə. 13 olanda da 5, 12. Birinci bunu yoxlayıram ki, görəsən, bu şərtlər bunu ödəyirmi? 5, 12 toplayanda budur, kvadratlarda ödəyir. Deməli, katetlər nə nəyə? 5-dən 12-dir. Kiçik kateti soruşursa, cavab 5. Növbəti suala keçək. Uşaqlar, bu yarım çevrə olduğundan, bu diametrdir. Diametrdirsə, bura 90-dır. Bu alfa. Biz bilirik ki, alfa plus beta 90 dərəcəni verməlidir. Çünki 3 bucağın daxili bucaqların cəmi 90-dır. Bura 90-dırsa, bunların da cəmi 90 dərəcə etməlidir. Alfa plus beta 90-dır. Bizə də alfa deyir, dəyişir harada?
40 dərəcədən azdır. 0,40-da dəyişir. 0 versək, onda nə olacaq? 0 üstə gəlib beta 90-dan, beta bərabərdir, 90 olur. Düzdür mü? Sual yarana bilir. Ay, məlum, 0 verə bilmərik. Düzdür, 0 verirəm, amma nəticəsi nədirsə, onu da 0 almadığından bunu da almayacaq. Sonra beta'nın alfanın yerine bir dəfə də nə yazıram? 40 yazıram burada. Onda 40 üstə gəl beta bərabər 90-dan beta olur 50. Deməli, beta bir tərəfdən dəyişəcək 50 ilə 90 arası. Yəni beta 90-dan kiçik 50-dən nədir? Böyükdür. Deyir, beta hansı aralıqda qiymətlər alır? Bu aralıqda uşaqlar. Növbəti sualımıza keçək. Çevrənin xaricinə kvadrat və düzgün üç bucaq çəkilmişdir. Uşaqlar, bir şəkil üzərində işləsək, çətin olacaq. Fərz eləyək ki, iki dənə şəkil çəkməli olacaq. Kvadratın daxilinə çevirə və yaxud da çevrənin xaricinə kvadrat çəkmiş kimi. Kvadratın perimetri 24-dürsə, onda 64-dürsə, 64-ü 4-ə böləndə bunun hər bir tərəfi nədir? 16 olur, düzdür. Biz bilirik ki, bura 2R-dir, düzdür mü? O zaman 2R elə buna bərabərdir də 16-ya. Yəni, R-i taparam 8. Radiusumuz 8-dir. İndi həmin bu kvadratın çevrənin xaricini həm də nə çəkilmişdir? Üç bucaq çəkilibdir, düzdür. Üç bucağın perimetrini soruşur. Bura alfa olsun. Alfada 60 dərəcə olacaq, çünki bərabər tərəfli üç bucaqdır. Tərəf A olsa, onda perimetri oldu 3A. A-nı tapsam, həll olar. A-nın sinus 60-a nisbəti bilirsiniz ki, 2R-ə bərabərdir. R-dəki 8-dir. Düzdür. Yəni, A bölü C bərabər, sinus 60 bərabər 2R. Buradan A bərabər 2R vırasının sinus 60-dir. Düzdür mü? A bərabər 2 vır, R 8-dir. Sinus 60-da da kökdə 3 bölü 2-dir. A bərabər 8 kökdə 3 olur. Gətirib bunu burada nəzərə alsaq. 3 vır 8 kökdə 3, eləyər 24 kökdə 3. Bu qədər sadə. Variant. Bizdən nəyi soruşur? Bucağın perimetrini soruşur. Bu qədər sadə. Bu nə oldu? Belə oldu bəs. Deməli, A bölü sinus alfa. Sinus 60-da kökdə 3 bölünsün 2-dir. 2-lər getir, 8 kökdə 3. Bəs burada nə aldıq? 16, 2 yeri 16-dirsə, yeri 8 tapıram. Bizdən soruşur ki, 3 bucağın perimetrini tap. A bölü sinus 60 bərabər 2 irdən. Çevrənin xaricini çəkib də həm. Deməli, A bölü sinus 60 bərabər 2 irdən. R 8-dir. Sinus 60 kökdə 3. 8 kökdə 3 olur. 8 kökdə 3, 8 kökdə 3, 8 kökdə 3. Bu niyə belə olur bəs? Uşaqlar, perimetri 64 deyir. Onda 64 isə 16, 16, 16, 16. Düzdür mü? 16 bu əslində 2R-dir də, düzdür. 2R 16-dandırsa, R-imizi tapırıq neçə? R-i tapırıq 8. R 8-dirsə, A bölü sinus alfa bərabər 2R-ə. O 16 gələcək. Elədir. 2 vır, 8 vır. Sinus 60 dərəcədə də kökdə 3 bölünsün 2-dir. O da bir suda 2 vır, 8 vır, kökdə 3 bölünsün 2. 2-lər getir, 8 kökdə 3 alındı. Perimetri soruşursa, 3 dənə 8 kökdə 3. 3, 8-in 24 kökdə 3. Elə bir cavab yoxdur axı. Bir də yoxlayaq, keçək. Deməli, perimetri 64-dürsə, 64-ü 4-ə böləndə 16 eləyir. 16, 16, 16, 16. 2R 16-ya bərabərdirsə, R-i taparam 8. R 8-dirsə, A-nın sinus 60-a 2R verməlidir. Sinuslar teoreminə görə. A bölü sinus 60 bərabər 2R-ə. Sinus 60-a vuranda A bərabər 2R vır sinus 60. R-imiz 8-dir. 8-i yazdığım yerinə sinus 60-da da kökdə 3 bölü 2-dir. Hədədi A oldu bu. A 8 kökdə 3 oldu. Yəni, perimetrdə 3A-dır. Bizdə nəyin perimetrini soruşur 3 bucağın? 3A, 3 vır, 8 vır kökdə 3. Cavabı 24 kökdə 3-dür uşaqlar. Nəsə verməyib orada. Növbəti sualımıza keçək. Radiusu 20 olan çevrə daxilinə çəkilmiş trapesiyanın böyük oturacağı mərkəzdən keçir. Maraqlı sualdır uşaqlar. Deməli, bir çevrə çəkirik. Bunun daxilinə trapesiya çəkilir. Böyük oturacaq mərkəzdən keçir. A, B böyük oturacaqdır fərz eləyək. Yəni, buraya C ataq,
Bir de bura D ataq. Düzdür. Yani neyse. Şekil çektik. Deyir ki, böyük otur. Radius 20'dir. Onda bu 20'dirsə bu da 20'dir. Deyir ki, kiçik oturacaq radiusa bərabərdir. Yəni bu da 20'dir. Bu mərkəzlə bunu birləşdirsək, bu da 20, bu da 20'dir də radius olduğundan. Onda bura 60 dərəcə çıxacaq. 60, 60. Düzdür. Və bu tərəf, bu tərəf buna bərabər. Onda bərabər yanlıdır, alfadır. Bu A'dırsa. Bu da, bu tərəf də buna bərabərdir. Elədir, onda bu da bərabər yanlıdır. Buna da alfa atıram. Niyə? Çünki bu A'dırsa, bu da nədir? A'dır. Səbəb niyə onlar A olmalıdır? Çünki trapeziya oturacaqlar paralel olduğundan bu qövslər bərabər olurdu ona görə. Və buradan belə çıxır ki, belə çıxır ki, onda alfa, alfa 60, yəni 2 alfa artı 60, 180-da, alfanı da 60 taparıq. Burada 60-dırsa, bax bu bucaqda 60-dırsa, bu buna bərabərsə, onda bu da 60, bu da 60. Onda belə çıxır ki, bu 20-dir, bu da 20-dir. Deməli, 1, 2, 3, 4, 5 dənə 20. Perimetr 100-dür. Növbəti suala keçək. Trapeziyanın xaricində çəkilmiş çevrənin mərkəzi trapeziyanın böyük oturacağı üzərindədir. Kör bucaq təpəsindən. Trapeziyanın xaricinə çəkilən çevrənin mərkəzi trapeziyanın böyük oturacağı üzərindədir. Bir uşaqlar çevrə çəkirəm. Trapeziyada budur. Mərkəz böyük oturacaq üzərindədir. A, B, C, D. Mərkəz buradadır. O olsun mərkəz. Deyir ki, trapeziyanın böyük oturacağı üzərindədir. Kör bucaq təpəsindən çəkilən hündürlük 4-dür. Və yan tillə 30 yaradır. Kör bucaq təpəsindən çəkilən hündürlük 4-dür. Yan daha doğrusu təpəsindən çəkilən hündürlük 4-dür. Yan tərəflə 30 yaradır. Bura 30-dur. Onda bura 60-dır. Olsun. Trapeziyanın diaqonalını soruşur. Uşaqlar, biz bilirik ki bunu buradan belə çəksək, bunlar radiuslardır. Düzdür mü? Bura 30 dərəcədirsə, bura 60-dirsə. Bax, bura buna bərabərdir. Bu 60-dirsə, burada 60 olmalı. 30-dirsə, bu da 30. Onda burada 60-dir. Düzdür. O da 60-dir. Onda belə çıxır ki, bunun tərəfi, tərəfini buradan tapsa, bunun tərəfi bura A-dırsa, tutaq ki, A olmur, əslində bu radiusdur, bu radiusdur, orada radius olur. Çünki bərabər tərəfli üç bucaq olur. Radiusun yarısının köküdü 3 misli 4-ü verməli bu 4-ü, bu 3 bucaqdan. Aydındır. Buradan da radius bərabərdir, 8 böl köküdü 3 olur. Yəni, 8 köküdü 3 bölünsün 3-dür. Düzdür mü? Onda biz bilirik ki, bura radiusun yarısıdır, bərabər. Şeydə, bu bərabər yanlış kimi, bərabər tərəfində hündürlük yarıya bölür. Yəni, burada 4 köküdü 3 bölünsün neçədir? 3-dür. Burada 8 köküdü 3 bölünsün 3-dür. Düzdür mü? Və bu diaqonal soruşulur bizdən. Bu diaqonalda D olsun. Bax, bunun kvadratı, ora 4-dür axı, düz, üstə gəlinsin. Bunun kvadratı, orada toplanılanda bu, eləyir 12 köküdü 3 bölünsün 3. Verir diaqonalın kvadratını. Uşaqlar, bu 16-dır. Üstə gəl. 12-ni 3-ə böləndə 4 eləyir. 4 köşdü 3-dür də bu. 4 köşdü 3-ün nəyi? Kvadratı. Bərabər D kvadratı. 16 bu da 3-ə vırlanda. 48. Düzdür. 48-in üstünə 16 gələndə 64. D kvadratı 64-dən diaqonal 8 gəlir. Yəni, variant cibəndir. Növbəti suala keçək. Növbəti sualımız belə bir sualdır. Rombun daxilində çəkilmiş çevrənin radiusu budur. Bucaqlarından biri də odur. Bir romb çəkək uşaqlar. Fərz eləyək ki, rombdur. Bu rombun iti bucaqlarından biri 2 pi böl 3-dür. Yəni 120 dərəcədir. Onda bura 60 dərəcədir. Bunun daxilində bir çevrə çəkəndə, o çevrənin bu diametri olur. Diametr radius 8 köşdü 3-dürsə, 16 köşdü 3 olacaq. Onda buradan bura hündürü atsaq, hündürü atmış olsaq, onda o da 16 köşdü 3-dür. Düzdür bunun kimi. 60-ın qarşısı, bax bu 3 bucaqda 16 köşdü 3-dürsə, onda bura 32-dir ki, yarısının köşdü 3-ü deyilir. 32, 32, 32 perimetri soruşur. Rombun kiçik diaqonalını soruşur. İndi diqqətlə fikir verin. Romda bu tərəf bu tərəfə bərabərdir. Bura 60-dırsa, onda bunu çəkəndə bu da 60-60 olur. Səbəb, bu 3 bucaqda buna bərabərsə, bərabər yanlıdır. 60 gedibsə,
120 qalır. Yarıya böləndə 60-60. Onda bu da A'dır. A'dakı tərəf idi. Tərəf də 32-dir. Deməli, diaqonal oldu neçə? 32 variant. B bəndi. Növbəti suala keçək. Tərəfi 4 kökdə 3 olan. Xarici çəkimi çevirən radiusu 3 kökdə 2. Düzgün çox bucaqlının. Düzgün çox bucaqlı deyirsə onun şəklini uşaqlar. Gəlin belə çəkək. Fərz edək ki, belə gedin. Bunun xaricinə çəkilən çevirə buradan gedəcəklər. Radiusu 4 kökdə 3-dür. Tərəfi isə bunun neçədir? 3 kökdə 2-dir. Onda buradan hündürü açsaq, o tərəfi yarıya böləcək. 2 bərabər hissəyə. 3 kökdə 2 böl 2. 3 kökdə 2 böl 2. İndi bizdən nəyi soruşur? Daxilə çəkilən çevirənin radiusu. Şolar daxilə çəkilən çevirədə daxildən toxunduğundan o da belə gedəcək. Bax, belə. Düzdür. Həmin bu radius o daxili üçün olur. Onda burada Pifaqor var bir dənə. Pifaqora görə 3 kökdə 2 bölünsün 2-nin kvadratı. Üstə gəlsin R-in kvadratı bərabər 4 kökdə 3-ün nəyinə? Kvadratı. Şimdi buradan həll edib tapmaq olar. Bu 4-də 9, 2, 18. Üstə gəl R kvadrat bərabər 60, 16, 3, 48 edir. Şimdi burada bunlar ixtisara gedir. R kvadrat bərabər 48 çıxılsın, 2-də 9 olur. Düzdür mü? 48 çıxı 2-də 9. Və buradan R kvadrat bərabər 2-də 48-dən 48-in 2 misli. Elə olur da. Düzdür mü? Yox, tərəfi 4 kökdə 3 verib. Üzr istəyirəm. Səhv gedir deyə. Tərəfi 4 kökdə 3 verib. Radiusu o verib. Hə, bir dəqiqə, bir dəqiqə. Tərəfi 4 kökdə 3 verib. Deməli, tərəfi veribsə lap yaxşı. Tərəf 4 kökdə 3-dürsə, onda bura 2 kökdə 3, 2 kökdə 3 düşəcək. Bu da xaricə çəkilən çevirəndə radiusu 3 kökdə 2-dir. Buradakı da kiçik yeri olur da. Belə çəkdik, düzdür. İndi buradan Pifaqora görə 2 kökdə 3-ün nəyi? Kvadratı. R-in kvadratı bərabər 3 kökdə 2. Gördüm, orada nəsə alınmır. Şərti diqqətlə oxumamışam. 12 üstə gəl R kvadrat bərabərdir 18-ə. Düzdürmü? Buradan R bərabər kökdə 6 olacaq. Yəni, variant deyibəndi. Növbəti sualımıza keçək. Düzgün çox bucağın daxilinə çəkilmiş çevirənin radiusu bu, tərəfi budur. Həmin çox bucağın xaricinə çəkilən çevirənin radiusunu tap. Yenə də həmin şəkildədir uşaqlar. Deyir, düzgün çox bucağının daxilinə çəkilən çevirənin radiusu. Daxilə çəkilən çevirə bu daxildə tərəfə toxunduğundan belə gedir də, düzdür. Ora neçədir? 2 kökdə 3-dür. Tərəfi də 4 kökdə 6-dır. 4 kökdə 6-dırsa 2 kökdə 6, 2 kökdə 6-ya düşür. Düzgündə ona görə. Bu da R-dir. Xaricə çəkilən çevirədə belə gedir. Pifaqordan buradan nə eləmək olar? 2 kökdə 6-nın kvadratı, 2 kökdə 3-ün kvadratı, R-in kvadratını verir. Bu 24 eləyir, bu da 12 eləyir. R kvadratından R-i də taparıq 6 variant deyə bəndi. Növbəti suala keçək. Kvadratın daxilinə çevirə çəkilmişdir. Bax, çevirədir. Kvadratın daxilindədir. Deyir ki, kvadratın perimetrinin, kvadratın tərəfi A olsun. Perimetr kvadrat 4A-dır. Çevirənin uzunluğuna nisbəti. Çevirənin də uzunluğu 2pi vır R-də axın. Düzdür. R-dəki bu tərəfin, bax fikir ver, bu da R, bu da R. Onların toplamı buna bərabər. 2R nəyə bərabər? A-dır. Elədir. Onda 2R-in yerinə A yaza bilərik. Burada da 2R var. Onun yerinə A yazıram pi. Onda perimetr kvadratın çevirənin uzunluğuna 4A-nın A-pi-yə hasili nisbəti 4 böl pi edər. Yəni, variant A-bəndi. Növbəti sualımıza keçək. İti bucağı 30 dərəcə olan bərabər yanlı trapesiyanı. Bərabər yanlı trapesiya çəkirəm. Hə, daxilinə çevirə çəkib. Nəyə, da çəkdik. 30 dərəcə. Trapesiyanın orta xətti 8-dir. Orta xətt bilirsiniz ki, x-y cəminin nə idi? Yarısıdır. O zaman x-y cəmi nədir? 16-dır. Daxilə çevirə çəkilir, uşaqlar, yadınızda saxlayın. O 4 bucaqlının daxilinə çevirə çəkmək olur ki, onun oturacaqlar qarşı 2 tərəfinin cəmi digər qarşı 2 tərəfinin cəminə bərabər olsun. A, A-dırsa, bu X, Y idisə oradakına görə, onda A-la A-nın cəmi bərabər X-la Y-in cəmidir. Yəni, 2A bərabərdir 16, X, Y cəmi 16-dır axı. Buradan A-nı 8 taparam.
Yəni bu oldu neçə? 8. Hündür yatsaq 30-un qarşısı 8-in yarısı olur. 4. Biz də bilirik ki, bunun daxilini çevrə çəkəndə, burada 2 yerdir. 2 yer nəyə bərabər? 4-ə. Oradan yeri taparam neçə? 2. Aydındır. Növbəti sualımız. Yəni burada cavab B bəndidir. Növbəti suala keçək. Çevrə xaricinə oturacaqları 4-12 olan bərabər yanlı trapesiya çəkilib. Çevrədir, xaricinə bir trapesiya çəkmişik. Oturacaqlar 4-12, 16 eləyir. 16-nın yarısı 8-8. Niyə elə çəkdim? Birincisi bərabər yanlıdır. Bu bərabər bölünməlidir. Niyə görə oturacaqların cəmi bunların cəminə bərabərdir? Çünki daxilə çevrə çəkibsə, onda bununla bunun cəmi, bununla bunun cəminə bərabər olmalıdır. Onda bunlar 16-dırsa, bunların da cəmi 16-dır. Bunlar da bərabər olduğundan, axı bərabər yanlı trapesiyadır. Ona görə 16-8-8-ə düşür. Çevrənin deyir ki, trapesiyanın yan tərəfinə toxunma nöqtələrini birləşdirən parçanı tapın. Bu yan tərəfləri toxunan nöqtələri birləşdirən parçanın uzunluğunu soruşur. Hə. Deməli, onu biz kənarda bir dənə çəkək, yoxsa orada tuta bilməyəcək söhbəti. 4-dür, 12-dir. Düzdür mü? Bu bütöv də burada tutaq ki, toxunmuşmuş. Orta xətti 4-ə uşaqlar o. Orta xətti deyil o. Bura x olsun, bura 8x olar mı? Çünki yan tərəf elədir. Buradan indi hündürlüklər 60 olsaq aşağıya. Onda bu 4-dirsə, bu da 4-dür. Burada 4-dür. 12-dən 4 çıxanda 8 eləyir. Yarısı 4-4 düşür. Bu A olsun. Onda bu X-in orada A olsun. Bizə nə deyir ki? Bizə deyir ki, çevrənin trapesiyanın yan tərəflərinə toxuma nöqtələrini birləşdirən vətərin. Hə, vətər. Hə, bu vətərin uzunluğunu soruşur. Hə, soruşsun da. Çevrə xaricində çəkilən oturacaqlar 4-4. Hə, burada başqa bir gediş eləyək. Bax, uşaqlar, bu nöqtədir. Buradan bura, buradan bura bərabərdir. Bu da buna bərabərdir. Bütöv 4-dirsə, bərabər yanlı olduğundan 2-2-yə düşür. Burada 2-dir. Düzdür. O 2-dirsə, bura 6 olacaq. 8-ə görə. Aydındır. Yəni, bura 6-dır, bura 2-dir. Bu da A-dır. 2-nin A-ya, bütövün buna. Düzdür. Onda belə çəkmiş olsaq, belə deyək də, hələ yazıq da 2-nin A-ya, bax, 2-nin A-ya bərabər bütövün 4-ə, buradan A-nı 1 taparıq. Və yaxud da belə deyə bilərik ki, bura 8-dirsə, bura 4-dirsə, 30 dərəcədir. 30 dərəcədirsə, onda bura, bu 2-dirsə, burada nə olur? 1. Onda bu da 1. Onda bu olur 1, 4, 1, 6. Cavabı 6-dır uşaqlar. Növbəti sualımıza keçək. Çevrənin xaricinə kvadrat və düzgün üçbucaq çəkilmişdir. Kvadratın perimetri. Uşaqlar, bayaqları elə yazdıq da bundan. Kvadratdır, perimetri 32-dirsə, 4-ə böləndə 8, 8, 8, 8 düşür. Bu da bilirik ki, 2R-dir. 2R 8-dən R-i taparıq 4. Deyir ki, üçbucağın perimetrini tap. İndi bunun daxilinə çəkilib də. İndi bunun radiusu neçədir? Radiusu oldu 4. Düzdür, burada 60 dərəcədir. Bunun tərəfi A-dırsa, onda perimetr bərabər 3 vur A. Onda A bölünsün sinus 60, verəcək 2R. Buradan A bərabər 2 vur R vur sinus 60. Sinus 60-da da nədir? Sinus R-də nədir? 4-dür. Sinus 60-da da köçdü 3 bölü 2-dir. Buradan A bərabər 4 köçdü 3 tapırıq. Perimetrdə 3 vur A olduğundan 4 köçdü 3, yəni 12 köçdə 3 variant. Yenə yoxdur. Bayaqlarda yazanda, belə bir sualda, kvadratın perimetri 32 olarsa, deməli 32-ni 4-ə böldük ki, 8. Düzdür. Üç bucağın perimetri xaricinə düzgün üç bucaq çəkilmişdir. Kvadratın perimetri 32-dir. 32-ni böldüm uşaqlar 4-ə. Çevrənin xaricinə kvadrat və düzgün üç bucaq. Kvadrat çəkmişəm, bir də düzgün üç bucaq çəkmişəm. Bu kvadratın perimetri 32-dir. 32-ni 4-ə bölürəm. Tərəf çıxır 8. Radius da çıxır 4. Düzdür. Necə üç bucaqdır? Bərabər tərəfli üç bucaqda düzgün üç bucaqdırsa. Hər bir bucaq nə qədərdir? 60 dərəcə. A-nın sinus 60-a 2 eri verməlidir. Xaricə çəkilən çevrənin radiusunu.
İndi erimdəki 4-dür. Onda buradan çarpaz vuranda eri vur 4, 4, 8, 32. Buradan 4 köçdü, 3 çıxır. Sinüs 60 dərəcədə köçdü 3 bölü 2-dir. Üstüdə eri 4 köçdü 3 çıxırsa, onda eri bərabər, P-dəki perimetri soruşur da, hə. Perimetrdə 3 vur A-dır. Bu da 12 köçdü 3. 12 köçdü 3 isə burada yoxdur. Gəlin istəyirsiniz bunu başqa şəkildə gedək. Başqa şəkildə necə gedə bilərik? Amma cavab 12 köçdü 3-dür uşaqlar. Siz videonu saxlayaraq qeydlərinizi apara bilərdiniz. Başqa şəkildə görək niyə çıxmır bu? Bunun tərəfi A-dırsa bura 60 dərəcədə düzdür. Bu bərabər tərəfdə böyük R bərabər 3-dür 2 H-la hələ gedək. 60 dərəcənin qarşısı bunun yarısının köçdü 3-üdür. Elədir? Yəni R bərabərdir 3-dür 2 vırılsın. H-ın H nəyə bərabərdir? A-nın yarısını köçdü 3-ə. Aparıb orada da yenə yazsaq. A-nın yarısını köçdü 3-ə. Düzdürmü? R-dən neçə tapmışıq? 4. 4 bərabər burdan da 2-lər getdi. Düzdürmü? A bölünsün, A vur köçdü 3 bölünsün 3 alınır. Buradan da A-nı yenə tapsız 4 köçdü 3-dür. Perimetri yenə də çıxır ki 12 köçdü 3-dür. Nəsə sualın özündə uşaqlar səhvliyi var. Nəsə burada düzgün vermir cavabları. Cavab 12 köçdü 3-dür. İkinci üsulla da yenə getdim, eyni şey aldım. Yan tərəfi 6 və iti bucağı. Daha doğrusu ayda mən nədə səhv edirəm? Bir dəqiqə. Bu xaricə çəkilmiş üçün doğru deyim. Daxilə çəkilmiş. Burada daxilə çəkilir axı. Daxilə o bəlkə sualda da elə getdi bu. Bəlkə sualımızda da. İndi qayıdıb ona da baxaram uşaqlar. Deməli burada daxilə çəkilir axı. Daxilə çəkiləndə o dediyim sinus A bölü sinus 60 dərəcə. Deyib, bu 2R, bu böyük R'dir. Kiçik R lazımdır bizə. Nəysə, bu R-i 4 neçə tapmışıq? 4 tapmışıq. Deməli, R 4-dürsə, bu tərəf A-dır fərz eləyək. Daxilə çəkilən çevrənin radiusu bərabər 3-də 1, bu kiçik H-dır. İndi bura 60 dərəcədirsə, buradan H gəlsə, H bərabərdir nəyə? H bərabərdir A-nın yarısının kökdə 3 misilinə. Düzdür. Onda R-imizi də 4 tapmışıqsa, 4 bərabər 3-də 1 vırılsın, A-nın yarısını köçdü 3 misli. Buradan A bərabər 24 bölünsün köçdə 3-ə, yəni 8 köçdü 3. Aydındır, perimetrdə bərabər 3 vır A olduğundan 3-8-in 24 köçdə 3. Aydındır, cavab bəndi. Uşaqlar, mən o bəyəxları bunu yazırdım, bu da xaricə çəkiləndir. Bu daxilə çəkilibsə, bu bunun üçün keçərli deyir ki, daxilə çəkilən... Yəni, düstur o deyil, axı sinuslarına getmək olmaz o. Bəlkə sualımızda hansı idi ki, mən onu belə yazırdım. O kvadrat çəkilmişdi, bir də keçəkim, o sualı bir dənə tapaq. Hə, burada, burada A bölü sinus alfə ilə gedə bilmərəm, axı A bölünsün sinus 60 verər ya, o 2 eri verir. Bu, xaricə çəkilən çevirən radiusdur. Gəlin, elə yazmışcam, bunu da düzəldim. Deməli, bura kimi hər şey doğru idi uşaqlar. Yaxşı ki, elə orada. Çatdı mənə neynəmək lazımdır. İndi buradan hündürüyü açsaq, burada nə tapdıq? Radiusu 8 tapdıq, düzdür. Radius 8-dir, bunda tərəfləri A-dır, düzdür mü? İndi buradan H-ı tapaq. Radius da bərabərdir, bərabər tərəflikdə 3-də 1 H-a, düzdür. Onda radius 8-dirsə, bu kiçik R qeyd eləsəkdir, daha yaxşı olardı. 8 bərabər 3-də 1 vırılsın H-a. Yəni H bərabər 3, neçə olur? H bərabər 24-də. İndi H bəs nədir? 60 dərəcəli, bax, bura A 60-dırsa, A-nın 60 dərəcəli buza qarşısında dayanan katet petonuzun yarısının köçdü 3 mislidir. Onda buradan H-ın yerinə A böl 2 vır köçdü 3 yazsa, bərabər 24-dən, A-da bərabər 16 köçdü 3 olacaq. Perimetrdə bərabər, onda 3A olduğundan A-nı yazsaq, perimetr 48 köçdü 3, yəni variant A bəndə olur uşaqlar. Üzrə hesab edin. Orada ucu yadıma düşdü. Nəysə, qaydaq, neçən sualda qaldıq burada? Aha, 14 yazıldı, 15-də. Yan tərəfi 6 və iti bucağı 60 dərəcə olan bərabər yanlı trapesiyanın daxilinə çevrə çəkilmişdir. Fərz elək ki, daxilinə bir çevrə çəkdik. Necə trapesiyadır, bərabər yanlıdır. Yan tərəfi də 6-dır. İti bucağı da 60 dərəcədir, düzdür mü? Deyir ki, daxilinə çevrə çəkilmişdir. Trapesiyanın oturacağını tapın. Lap yaxşı. Buradan hündürlük açsaq, uşaqlar, bərabər yanlıdır deyə. Buradakı 30-sa, bu da 30-dur. Düzdür. 30-un qarşısı bunun yarısıdır. Elədir, 3, bu da 3. Bu x-dirsə, burada x-dir.
Daxilə ki çevrə çəkilir, bayaqları xatırlatdım. Onda bunların cəmi bərabər olmalı bunların cəminə. Bu baxımdan 6 ilə 6-nın cəmi bərabərdir. Bu neçə eləyir? 6 üstə gəl x, bir də bu x. Düzdür. Yəni buradan 6 bərabər 2x-dan x bərabər 3 alınır. Bizdən nəyi soruşur? Oturacaqları tap. Oturacağın biri uşaqlar x-dir, oldu 3. Bu birisi isə 6 plus x-dir deyə 3, 3, bir də x-də. X-də 3 tapmışıqsa 9. Yəni variant D-bəndir. Növbəti suala keçək. Çevrə xaricində çəkilmiş düzbucaqlı trapesiyanı. Çevrənin xaricinə bir dənə düzbucaqlı fərz eləyək ki, trapesiya çəkmişik. Belə olsun. Deyir ki, trapesiyanın oturacaqları 10 və 15-dir. Bura 10-dur. Burada 15-dir. Düzdür. İndi nəyi soruşur? Hündürlüyü tap. Bu haşı soruşur. Buradan bir hündürlüyü açsaq. Bura 10-dur deyə burada 10-dur. O haşdır deyə bu da haşdır. Burada 10, o pitöv neçə vermişdi? 15 vermişdi. Də? 15-dən də bu 10-u çıxanda bura 5 olur. İndi diqqətlə baxalım. Burada bir A olsun. Düzdür. Biz bilirik ki, bu, bax belədirsə, bura H'dirsa, A'dirsa, 10'dirsa, 15'dirsə, bunların cəmi bərabərdir. H üstə gəl A'ya, bunların cəminə. Oradan A'nı taparam, 25 çıxısın nə? H. Onda biz bilirik ki, ucu artıq 25 çıx H'dir. Onda Pifagora görə H'ın kvadratı, üstə gəl 5'in kvadratı, bərabər 25 çıxısın H'ın kvadratına. Buradan həll eləyərək haşı tapa bilərik. İndi diqqətlə fikir versəz, hipotenuzu 25 çıx haşın kvadratına. Bir daha da baxaq. Deməli, trapesiyanın oturacaqları 10-15-dir. Onun hündürlüyünü soruşur. Hündürlüyünü soruşur, soruşsun. Nəsə, bunu silək. İndi burada nə tər olacaq? Haş kvadrat üstə gəl 25 bərabər. 25-in kvadratı çıxılsın 50. H üstə gəl H kvadrat. H kvadratlarımız getdi. 25-in kvadratı 625 edir. O isə keçdi. Oldu 600, yəni 25 bərabər 625 çıx 50 H-a. 50 H-ı o isə keçirdik. 25-i bu isə. Oldu 50 H bərabərdir. 600 olacaq da. 625-dən çıxandı. H da bərabər 12 olur. Aydındır mı? H 12 olacaq. Bizdən də H-ı soruşur. Cavab A variantı. Növbəti sualımıza keçək. Deyir ki, oturacaqları 12-20 olan trapesiyanın daxilinə çevrə çəkmək mümkündürsə, deməli, çevrə çəkmək mümkündürsə, oturacaqlar da neçədir? 12-20-dir. Deməli, oturacaqlar trapesiyanın daxilinə çevrə çəkmək mümkündürsə, onun perimetrini tapın. Şöyle bunun tərəfləri də A, B olsun. Perimetr bərabər o zaman 12-20 üstə gəl A plus B. Düzdür. Yəni 32 üstə gəl A plus B. Şöyle daxilə çevrə çəkmək mümkündürsə, bunların cəmi, bunların cəminə bərabər olmalıdır. Bu bir qaydadır. 12 üstə gəl 20. Toxunanlardan gəlir. Bax, bu buna bərabər olur. Bu buna bərabər. Bu buna bərabər. Bu da buna. Oradan çıxır ki, hə, onlar bir-birinə. Belə cəm, belə cəmə bərabərdir. Aha. A plus B-nin də yerinə neçə yazıram onda? 32. Bunu da yerinə 32 yazanda 2 dənə 32 nəticə 64 eləyər. Növbəti suala keçək. Çevrə 4 nöqtə ilə bölünüb. Bu şəkildə. Deməli 2K, 3K, 8K, 7K. Toplayanda 20K eləyir. Çevrə də bilirik ki 360 dərəcədir. Hani buradan 18 taparıq. Aydındır. İndi nə deyir? Təpələri həmin nöqtələrdə olan 4 bucaqlı böyük bucaq. Deməli biz çevrəni çəkdik, tutaq ki A nöqtəsi burada, B nöqtəsi burada, C burada, D burada. Birləşdirdik 4 bucaqlı dediyindən. İndi biri 2K-dır, biri 3K-dır. Biri 8K-dır, biri də 7K-dır. Deyir ki, 4 bucağının böyük bucağını tap. Uşaqlar, bax, bu bucağa diqqətlə fikir versəz, bu qövsə söykənir. Bu qövsə ən böyükdür də. 7 ilə 8-in cəmi ən böyük olar. Aydındır, digər ikisinin 2-2 qruplaşdırıb cəmləyəndə 7 ilə 8-in cəmi daha çox olur. Yəni, bu bucaq da həmin o qövsün yarısıdır. Yəni, bu bucaq 2-də 1 vırılsın 15K-dır. Düzdür. Daxili bucaq nə idi? Sökəndiyi qövsün, sökəndiyi qövs 15 qatda yarısı döyür. Elədir. Onda bucaq B bərabərdir. 2-də 1 vırılsın. 15 vır. K-nı da neçə tapmışsan? 18. Bununla bu getdi 9. Yəni bucaq B bərabər 15 vırılsın 9-a. Yəni bucaq B bərabər 15-i 9-a vuranda 5-9-un 45, 135 eləyir də. Aydındır.
Yəni bucaq 135 dərəcə. Növbəti sualımıza keçsək. AD 12-dir. Bura 12-dir uşaqlar. BC 4-dir. Nəyi soruşur? Çevrənin radiusunun uzunluğunu tap. Yaxşı, radiusu soruşur. Uşaqlar biz bilirik ki, buradan bir dənə hündürlük atanda o 4-dirsə, burada 4-dür. 12-dən də 4-ü çıxanda bura 8-dir. Düzdür? Və bu radiusdur. Burada radiusdur. Niyə? Çünki bu diametrdir, paraleldir. Ona görə orada nədir? 2R-dir. Onda o baxımdan burada nədir? 2R-dir. Digər tərəfdən baba bura 2R-dir. Yaxşı düşmədi. 2R. Burada A olsun. Daxilə çevrə çəkdiyindən bununla bunun cəmi, yəni 2R ilə A-nın cəmi bərabər oturacaqların toplamına. 12 ilə 4-ün cəminə. Yəni buradan A-nı tapa bilərik. 16 çıx 2R. Aydındır. Onda bu düz bucaqlı 3 bucaqdan o düz bucaqlı 3 bucaqdan bura 2R-dir. Onda nə edə bilərik? 2R-in kvadratı üstəgə 8-in kvadratı bərabər A-nın kvadratına. A-dakı budur. Yəni 16 çıx 2R-in nəyinə? Kvadratına. İndi bax fikir verin. Mən nəyi düşünürəm? Bura 8-dirsə hansı 3 bucaq yada düşür? Katetlərdən biri 8-dirsə o birisi 6, betonuz 10 gələr. Onda bunun 6 olması üçün fikir verir. Bunun yerində də 2R gəlib. Deməli, bu 6 olsa, 2R bərabər 6 olsa, R 3 olar. İndi R-ə 3 verəndə hipotenuz, yəni A 10 olurmu? R-ə 3 verəndə bu 10 olur, bu da 6 olur. Bu da 8-dir. Ödəyir də. Deməli, radius nəsədir? 3-dir. Aydındır. Başqa sözlə kvadrat tənlikdə aç həll ilə və yaxud da açanda 2R kvadratların kvadrat 2R-lərin kvadratları çoxdur. 4R kvadrat, burada da 4R kvadrat gedir. R rahatlıqla 3 tapmaq olur. Növbəti sualımıza keçək. Burada nə deyir? Deyir ki, düzgün çoxbucaqlının xaricinə çəkilmiş çevrənin uzunluğunun çoxbucaqlı deyirsə düzgün belə çəkək. Xaricinə çəkilmiş çevrənin uzunluğunun xaricinə çəkilən çevrə belə getdiyindən bura radiusdur. Çevrənin uzunluğu olur 2πr. Deyir ki, onun tərəfinin uzunluğuna, bunun da tərəfi uşaqlar A olsun. Tərəfinin uzunluğuna nisbəti 2π-dir. İşte buradan açıq-aşkar görünür ki, 2π-lər getdi. R-in A-ya nisbəti 1-dir. R nəyə bərabər? A-ya. Radius tərəfə bərabər. Elədir. Onda buradan bir dənə hündürlük atsaq, bura A yox, A bölü 2 olur. Bura A-dır, bu da A böl 2-dir. Onda bura 30 dərəcəddə. Çünki katet hipotenuzun yarısıdır. Elədir, bura 30 olur, onda bura 60-dır. O 60-dirsə, bu da 60-dır. Deməli, daxili bucaq 120-dir, xarici bucaq alfadır. N alfada 360 dərəcədən, alfanın yerinə 60-ı yazsaq, N vur 60 bərabər 360-dan, N-i taparam 6. Deməli, düzgün 6 bucaqlıymış da. Neçə tərəfi var, deyir. Cavab 6. Növbəti sualımıza keçək. Oturacaqları 6-12 olan düzbucaqlı trapesiyanın. Hə, düzbucaqlı trapesiya 6-12-dir. Deyir ki, daxilə çevrə çəkər. Məşq mümkünsə, diametri tapın. Çevrənin diametrini soruşur. Uşaqlar, buradan bir hündürlük atsa, 6-dirsə bu da 6, bu da 6-ya düşər. Düzdür, 12-dir də. Buradan bura 6-dirsə, burada 6 gəldi. 12-dən 6 getdirsə, 6 qaldı. Daxilə çəkilən. Daxilə bunun çevrə çəkibsə və yaxud da çəkmək olursa, onda bax fikir verin, buradan bura R R-dir, düzdür, onda bura oldu 2R. Bəxşi kimi də bu da A. 2R ilə A-nın cəmi, yəni bununla bu tərəfdən bu tərəfin cəmi bərabərdir oturacaqların cəminə. Daxilə çevrə çəkmək olursa bu mümkündür. Bu da 18 çıxılsın 2R olur. Aydındır. İndi biz bu şəkili təzədən çəksək, bəlkə daha yaxşı görək. Buradan atanda hündür 6, 6-ya düşdü. Bura oldu 2R. Bunun kimi də 2R. Burada A idi. A-nın da yerinə bunu yazıram. 18 çıx 2R. Buradan Pifaqoru tətbiq edək. Pifaqoru tətbiq etsək, 2R-in nəyi? Kvadratı bərabər üstə gəl. 6-nın kvadratı bərabər 18 çıx 2R-in nəyidir? Kvadratı. Şu buradan həll eləmək olur. Amma bir maraqlı bir halı deyim ki, katet 6-dırsa, o birisi 8-10 olar deyə, olar mı deyə düşünmək lazım. Onda bunun 8, bunun 10 olması. R-ə elə bir qiymət verin ki, olsun.
Bunun 8 olması üçün R4 versəm. İndi R4 verəndə 8 6 əla. İndi görəsən bu 10 olur mu? R4 verəndə bəli 18 2 vur 4 olur. Deməli elə R-imiz neçəymiş 4. Və yaxud da ki kvadrat tənli kimi həll mötərizəni açın, həll eləyin. Tapılacaq R4-dür. Diametrdə təbii ki 2 R olduğundan onda bu gələndə 8 olacaq. Aydındır çevrəni soruşur da. Deyir ki daxilinə çevrə çəkilmiş ABCD düzbucaqlı trapesiyasından. Bunun daxilinə çevrə fərz eləyin ki çəkmək olur və deyir ki AB perpendikulyardır AD-yə, laf yaxşı. AC CD-yə bərabərdir. Bu buna bərabərdir. Deməli bu üç bucaq bərabər yanlıdır. BC 3 verib BC 3 veribsə buradan bir hündürlük açsaq, o CK hündürlüyü olsun. Bura 3-dürsə onda burada 3-dür. Bərabər yanlı da, bərabər yanlı da. Təpədən atılan hündürlük həm də nə idi? Median idi. Aydındır mı? Onda bu ora 3-dürsə bu da 3-dür. Trapesiyanın nəyini soruşur? Perimetrini. Deməli trapesiyada uşaqlar diqqətli olun. Oturacaqlar 3 ilə 6 oldu. Bura 6 olur. Bunun tərəfləri də A, B olsun. Bunun daxilinə çevrə çəkmək mümkündürsə, A ilə B-nin cəmi 3 ilə 6-nın cəminə bərabərdir. Yəni qısası AB cəmi 9 olur. Perimetrdə soruşursa A plus B plus 3 plus neçədir? 6. Bu 9-dur. 9 üstə gəl, 3 üstə gəl, 6. Yekun olaraq 18 edər. Aydındır. Növbəti sualımıza keçək. Oturacaqlarının fərqi 6 iti bucağının kosinusu 8 üç olan bərabər yanlı trapesiyanın. Uşaqlar bərabər yanlı trapesiya deyirsə, çək-çək belə bir trapesiya. Deyir ki, oturacaqların fərqi 6-dır. A, B, C, D olsun. Oturacaqların fərqi bunları verir. Bərabər yanlı olduğundan onlar bir-birinə bərabərdir. Fərq 6-dırsa, 6-nı da bərabər böldüm 3-3. Düzdür, bu da 90. İti bucağının deyir kosinusu. Bu da A olsun. 3-ün A-yə nisbəti kosinus alfadır. Yəni, 3-ün A-yə nisbəti 8-də 3-dür. Bunda belə çıxır ki, A 8-dir. Tərəf oldu 8. Trapesiyanın perimetrini tap deyir. Uşaqlar, diqqətli olun. Bura 8, bu da 8. Elədir. Bunlar nə olur olsun. Tutaq ki, biri lap A olmasın. Biri lap X olsun, biri də Y olsun. Daxilinə çevrə çəkilibsə, X ilə Y-in cəmi 8 ilə 8-in cəminə bərabərdir. Yəni nəyə? 16. Perimetrdə bərabər 800 də gəl, 800 də gəl, x plus y olduğundan bu cəmdə neçədir? 16. Bu da 16. 16-nın üstünə buradakı 16-nı gəlirsən, o da 32. Yəni perimetr 32 olacaq. Buna baxaq. Daxilinə çevrə çəkilmiş bərabər yanlı trapesiyanın hündürlüyünü tapın. Bunlara fikir vermək lazım. Deməli, nədir burada? Bərabər yanlı trapesiya deyirsə çəkdik. Deməli, oturacaq. Bu yarı yan tərəf. Yan, bu neçədir? 15-dir. Bu neçədir? Oturacaqlar da x ilə x plus 4, 14-dir. X, x plus neçə? 14. Yan tərəfdə neçədir? 15. Bərabər yanlıdır. Buradan açsaq hündürlüyü, burada x-dir. Pütövdə 14-dir. Düzdür mü? Bax, bu pütöv 14, daha doğrusu x plus 14'dir. 14'dən buranı, x plus 14'dən bunu çıxanda 14 qalar. Onda bu yarı, bərabər yanlıdır deyə yarı-yarı düşəcək. Düzdür mü? Bu da bunun haşı. Pifaqordan 7'nin kvadratı, haşın kvadratı 15'in kvadratından. Haş kvadrat bərabər 15'dən 7 çıxanda 8, toplayanda isə 22 eləyir. Düzdür. Hündürlüyünü tap deyir. Bir daha baxaq. Anormal rəqəm çıxır yenə də. Daxilinə çevrə çəkilmiş bərabər yanlı trapesiyanın hündürlüyünü tapın. Deyir, daxilinə çevrə çəkilmiş bərabər yanlı trapesiyanın hündürlüyünü tapın. Lap yaxşı. Deməli, oturacaq nədir? Bura x böyük oturacaq, x plus 14-dür. Kiçik oturacaq da nədir? Demir, bərabər yanlı trapesiya deyir. Bu da yan tərəfdir. Yan tərəf 15-dir. 15, 15. Bura x-dirsə, bura x plus 14. Bundan çıxanda bunu 7 qalır. Düzdür, 7, 7 düşür. Daxilinə çevrə çəkilmiş. Bunun daxilinə çevrə çəkiliksə, uşaqlar, onda 30 eləyirsə, bu birisi də 30 olmalı. Gəlin, başqa cürə bunu həll eləyək istəyirsiniz. Başqa cürə gedək, hələ görək nə alırıq.
Deməli, bir trapesiya düşünək. Bura x-dir, bura x plus 14-dir. 15-dir, yan tərəf 15-dir. Bunların cəmi, bunların cəminə bərabər olmalı. Yəni, toplayanda bundan bunu 2x plus 14 olur, o da 30 olur. 2x bərabər 14, 30-dan 14 çıxanda 16-dan x-i 8 taparam. Aydındır. X-i 8 taparam. O zaman burada bu 8-dir, 15-dir, 15-dir. Hündürlüklər 60 olsaq 8. Pütövdə nə idi? X-i 8 tapdımsa, onda 8-in üstünə 14 gələndə 22. 22-dirsə, 22-dən 8 çıxanda yenə 14 elir. 7, 7 düşür də. Bizdə nə soruşur hündürlüyü? Bu da h. Yenə eb yoxdur. Buradan yenə deyəcək. 7-nin kvadratı üstə gəl, h-ın kvadratı bərabər 15-in kvadratına. H kvadrat bərabərdir 225-dən çıxmalıyam 49-a. 225-dən 49 çıxaq. 6. Deməli, normal rəqəm vermir axı bu bizə. Gəl bunu başqa cür çıxaq. Deməli, 15-in kvadratı çıx, 7-nin kvadratı. 15 çıx, 7 yazsaq 8 eləyər. 15 plus 7 yazsaq 22. Buradan bir dənə götürsək, 16 vur 11 olur. O da 4 kökdə 11 olur. Hündürlüyümüz olacaq uşaqlar. H. 4 kökdə 11. Bu da belə. Növbəti sualımıza keçək. Oturacaqların fərqi 10, perimetri isə 52 olan trapesiyanın çevrə xaricinə çəkilmişdir. Deməli, çevrənin xaricinə bir trapesiya çəkilib. İndi oturacaqlarının fərqi budur. Perimetri 52-dir. Perimetri 52-dirsə, uşaqlar, fərz edir ki, A-dır, B-dir. Düzdür mü? Onda bu da X-dir, Y-dir. Biz bilirik ki, A-la B-nin cəmi X-la Y-nin cəminə bərabərdir. Perimetri 52-dirsə, deməli, yarı bölünməlidir. Yarısı bu cəm, yarısı bu cəm olmalı. Ona görə 26-dır. A-la B-nin cəmi 26-dır. X-la da Y-nin cəmi 26-dır. X-la Y-nin cəmi 26-dır. Fərqi isə Y çıx X. Neçədir? 10-dur. Tərəf-tərəfə toplasaq, 2Y 36-dan Y 18 taparam. Y 18-dirsə, onda X-i da 8 olmalıdır ki, fərqi o eləsin. Nəyi soruşur? Kiçik oturacağın uzunluğunu tap. Kiçik oturacaq X-dir, o da neçə oldu? 8. Əziz şagirdlər, bu da sonuncu sual idi. Ümid edirəm, elementar səhvlərim yoxdur. Biraz oldu, biraz düzəliş elədi. Üzrə hesab edin. Yeni videolarım olacaq. Artıq çevrə ilə bağlı, çevrə və dairə ilə bağlı videonu yekunlaşdırdım. İndi ola bilsin ki, ulduzlu sualları, xüsusən ən çətin suallarında belə deyək, ayrıca çəkin bir video kimi. Amma belə, bu 4 videonun 4-nə də baxaraq, sizlər test toplusu üzərindən, yəni çevrə və dairə mövzusunu mükəmməl təkrar edə bilərsiniz. Əziz şagirdlər, bir daha da xatırladım ki, Telegram kanalımın linkini açıqlama bölməsində verəcəm. Oradan siz PDF formasını əldə edə bilərsiniz. Telegram kanalımın da adı bu arada Şagirdlərə Dəstək Cavid Muradov adlı kanaldır. Ora daxil olaraq sizlər oradan, belə deyək də, 11-in sinifi buraxılışı ilə əlaqədar, 9-la əlaqədar, eləcə də bütün sınaqlar, qəbullar, yətlər bu kimi hər hansısa bir PDF-i əldə edə bilərsiniz və yaxud da orada yazaraq istəyə bilərsiniz ki, hər hansısa bir PDF-i göndərin. Göndərə bilərəm, problem deyil. İstəyənlər də az deyil, uşaqlar. Bu şəkildə sizlərə dəstək olmağa çalışacağım. Videomun davamı gələcək. Sizlərdən xahişim, videonu bəyənərək paylaşmağı unutmayın. Yeni videolarımda görüşmək ümidi ilə. Sağ olun.